bunun ağırdı təpənə kilo olması nə? Sən dediyin kəlləsi. Sən bəy, vurğunu pis vurdun, elə bildim söhüşə aparırsan. Yəni hədi yox ey. Sən dediyin kəlləsi. Bu günə nə qədər pul verdin? Neyinirsən? Yəni münasibətdir də, yəni qızla olan arasında mən onunla sənə diqqətimi, qayğımı göstərəm də. Yəni normalda belə olmalıdır. Sən də maşallah olsun, yəni ötürdün avpası. Qara yerə girməyəsən ha. Bu sən dediyin başı deyirəm. Bax nə qədər pul verdim, demə adına. Yaxşı, dincələsən desəm onu. Hədi. 40 manat. Allah ey. Saat 12-dən sonra elə gedib oturardı, bir xaşlayardı, bir xaşı vurardıq bədənimizə. Sonra o xaşdan sonra gedirsən, yatırsan 5-ə kimi.